Sabahın xeyir olsun Azərbaycan. Paytaxt Bakıdan səhər çağından bizi birləşdirən Dəyər Mədəniyyət kanalından salamlayırıq. Səhəri bizimlə açan bütün doğma kanalımızın elə doğma izləyicilərini. Sabahınız xeyir olsun, səhər çağı sevərlər, izləyicilər, dəyərli tamaşaçılarımız. Biz yenə efirimizə start veririk, həm də maraqlı, məlumat dolu komandamız yenə hazırlıqlı, peşəkar şəkildə iş başındadır. Gününüz aydın olsun, hər səhəriniz uğurla, pozitiv enerji ilə açılsın və təbii ki, buna da bir balaca qatqı qatmaq üçün bizi izləyirsiniz. Bunun üçün də bəli, biz də buradayıq bu səhərdə. Bugün yağışın səsinə yox, günəşin şəfəqlərinin o bəxş etdiyi istiliyə oyandıq. Əslində, sosial şəbəkələrdə, ümumiyyətlə, dostlar, tanışlar arasında hər gün bunun müzakirəsi gedir ki, hava haçan düzələcək, haçan düzələcək. Yəni, sinoptiklər də xəbər vermişdi, bizim bununla bağlı bir bağlantımız da olmuşdu ki, elə bugündən etibarən artıq bölgələrdə, Respublikamızda və ümumilikdə paytaxt Bakıda da artıq yazın istisini və o isti nəfəsini hiss etməyə başlayacaq. Bəli, mümkündür doğrudan da, xüsusilə də istirahət günlərində tətilə üst tutan sakinlər bu havadan bir balaca giləyli idilər ki, yaz təravəti duymaq istəyirik. Nəhayət, o yaz təravəti artıq bizim studiyamıza da sirayət eləyib. Odur ki, elə yazın gəlişi də may ayının xüsusi gəlişi, təbii ki, müəyyən tədbirlərə də start verir və bu tədbirlər, bu məlumatlar barədə də sizi də xəbərdar eləmək istəyirik. Bəli, qeyd eləyək ki, o gözəl hava şəraiti bizim doğma Qarabağımızda da məhz olacaq. Bugündən etibarən hər yerdə havanın gözəlliyi ilə yanaşı, əhvalımızı daha da yaxşılaşdıran təbii ki, bu möhtəşəm tədbirlərin ardıcılığıdır. Söhbət bu ildə təmtəraqla qeyd edəcəyimiz Xarı Bülbül Festivalından gedir ki, doğma torpaqlarımızda Xarı Bülbül Festivalı müvəffəqiyyətlə start götürəcək. Bəli, mayın 11-də, 13-də Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalı keçiriləcək. Bu il 35 yaşını qeyd edən festival Şuşa və Laçın şəhərlərində baş tutacaq. Qeyd edək ki, Şuşa şəhəri 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ötən ilin noyabrında bununla bağlı tədbirlər planına sərəncam imzalayıb. Öz növbəsində Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı da İslam dünyası ölkələri arasında mədəni əlaqələrin inkişafına töhfə verəcək. Bu ilki festival iştirakçıları arasında həm də İSESCO-ya üzv ölkələrdən ifaçılar və yaradıcı kollektivlər yer alacaq. Festivalın proqramı iştirak edəcək ifaçıların zənginliyi ilə yanaşı, həm də repertuar və fərqli təqdimatlarla yadda qalacaq. Mayın 11-də Cıdır düzündə Şuşa İslam dünyasının mədəniyyət paytaxtı 2024 ilinin və Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalının açılış konserti keçiriləcək. Festival mayın 13-də Laçında davam edəcək. Həkəri çayı ətrafında qonaqlara fərqli ölkələrdən gələn ifaçıların təqdimatında konsert təqdim olunacaq. Şuşanın rəmzi olan gülün adını daşıyan Xarı Bülbül Musiqi Festivalı 1989-cu ildən keçirilir. Festival həmin il, may ayında məşhur xanəndə, pedagog, xalq artisti Seyid Şuşinskinin 100 illik yübileyi ilə əlaqədar Ağdam rayonunun Abdal Gülablı kəndində başlayıb, Şuşada davam edib və Ağdamda yekun konsertlə başa çatmışdı. 1990-cı ildən isə Xarı Bülbül Festivalı beynəlxalq status alıb. Qarabağ münaqişəsi dövründə əsas konsertlər Ağdamda təşkil edilib. Festivalın bir sıra konsertləri Bərdə və Ağcabəddə də keçirilib. Vətən müharibəsindəki tarixi zəfərimizlə torpaqlarımız işğaldan azad olunduqdan sonra festival yenidən Şuşaya qayıdıb. Bu ilki isə festivalın məkanı genişlənərək Laçın şəhərini də əhatə eləyir. Bizim doğma Qarabağımızda, Şuşada baş tutacaq Xarı Bülbül Festivalı haqqında məlumat idi, sizinlə paylaşdıq. Amma bununla paralel olaraq, təbii ki, paytaxt Bakıda böyük tədbirlərə ev sahibliyi eləyəcək hər il olduğu kimi.
Bu ildə təbii ki, elə düzgün qeyd elədin ki, hər il biz bu anı xüsusi gözləyirik. Formula 1 yarışlarından söhbət gedir, əziz dostlar. Yenə də hazırlıqlar davam edir, maksimum güclə. Odur ki, istəyirik geniş məlumat verək. Deməli, Bakı Şəhər Halqası əməliyyat şirkətinin nəzdində fəaliyyət göstərən Bakı Marshall Klubu yerli marshalların təliminə başlayıb. Qurumdan bildiriblər ki, Avropa Oyunları Parkında yerləşən Bakı Marshall Mərkəzində keçirilən təlim nəzəri və praktiki hissələrdən ibarətdir. Nəzəri hissədə Formula 1 üzrə Azərbaycan Qran Prisinin idarə etmə texnikaları və cari mövsümün yenilikləri marshallara öyrədilir. Praktiki hissədə isə marshallar xüsusi olaraq hazırlanan simulyasiya trekində öyrəndikləri bacarıqları tətbiq edirlər. Təlim sentyabrın 13-15-də təşkil olunacaq, növbəti Azərbaycan Qran Prisinə hazırlıq mərhələsidir təbii ki bu. Yarışda 170 marshalın iştirakı nəzərdə tutulur. Təlimlərin keçirilməsində məqsəd yarış zamanı mümkün fövqəladə halların idarə edilməsi, əməliyyat və qarşılıqlı fəaliyyət planları reallığının yoxlanılmasıdır. Eyni zamanda bu təlimlər təhlükəli halların qarşısının alınması və yaranmış problemlərin çevik şəkildə həll edilməsi bacarıqlarının artırılmasına yönəlib. Odur ki, uğurlar arzuluyoruz, əziz tamaşaçılar. Təbii ki, tədbirlərimiz bununla yekunlaşmır. Qarşıdakı saatlarımızda, dəqiqələrimizdə hələ ki, sizə çox məlumatlarımız var tədbirlərlə bağlı. Amma xüsusi bir məqamı vurğulamaq istəyirəm. Təsəvvür elə, Səbinə, 40 ildir təhsil aldığın ocağa, məkana getmirsən və 40 ildən sonra gedirsən və səndə hansı duyğular cövlan eləməyə başlayır, belə deyək. Həqiqətən də çox maraqlıdır. Həmin o insanların yerində olub insan o hissləri keçirmək istəyərdi. Yeri gəlmişkən elə 40 il öncə Azərbaycanda təhsil alan bax belə bir insanlar var ki, onlar da doğma Azərbaycana yenidən gəliblər. Şəhərimizin qonaqları rubrikasında onların təəssüratları, onların xatirələri təbii ki, yada düşəcək, onların öz dilindən eşitmiş olacaq. Həmçinin maraqlı məqam ondan ibarətdir ki, onlar təkcə paytaxt Bakının deyil, eləcə də doğma Qarabağımızın da qonaq olublar, Şuşaya səfər eləyiblər. O gözəllikləri, o əsrarəngizlikləri təbii ki, öz gözləri ilə görüblər. Şəhərimizin qonağı, qonaqları rubrikasını bərabər izləyək. İzləyək. İl əvvəl həyatlarının məsuliyyətli illərinə keçid dövrünü ölkəmizdə yaşayan o tələbələr. Yenidən Azərbaycanda olmaq, təhsil aldıqları illərin xatirələrini təkrar yaşamaq üçün Vietnam-Azərbaycan və Laos-Azərbaycan dostluq asosiasiyalarının üzvləri şəhərimizin qonaqlarıdır. Görüş Azərbaycanın Diasporla İş üzrə Dövlət Komitəsinin və Azərbaycanın Vietnamdakı səfirliyinin birgə təşkilatçılığı ilə baş tutub. Onlar yenidən burada olmaqla bağlı təəssüratlarını bizimlə də bölüşdülər. Mən burada Bakı Dövlət Universitetinin Riyaziyyat Fakültəsində təhsil almışam. Sonuncu dəfə burada 1983-cü ildə oldum. Mənim Bakıda dostlarım çoxdur və yenidən burada olmaq və günü gündən inkişaf edən şəhəri izləmək məni xoşbəxt edir. Hazırda Vietnam Elm Akademiyasında müəllim kimi işləyirəm. In 1987-ci ildə sonuncu dəfə Bakıya gəlmişəm. Bakı çox gözəldir. Burada təhsil aldığım üçün çox şadam və tələbəli illərimdə öyrəndiklərimi öz fəaliyyətimdə istifadə etmişəm. 5-10 may tarixini əhatə edəcək səfər çərçivəsində qonaqlar Şuşa şəhərində olublar. After graduation from the Baku, 40 il sonra yenidən Azərbaycanda olmaqdan çox məmnunam. Çox şadam ki, bir neçə görüşlər baş tutacaq. Ən maraqlı səfərimiz isə Şuşa şəhərinə oldu. Gələcəkdə Şuşa şəhəri ən gözəl turistik məkanlarından birinə çevriləcək. Baku is changed very much. Changed a lot. Tələbəli illərimdən 40 ildən sonra Azərbaycana gəlirəm. Şəhər çox gözəl, təmiz və səliqəlidir. Mən buranı çox sevdim. Şuşa isə öz təbiəti ilə göz oxşuyur. Düşünürəm ki, bura Azərbaycanın ən gözəl şəhərlərindən biridir. Buranın mətbəxi zəngin, insanları isə çox səmimidir.
Keçirilən səfər assosiasiya üzvləri tərəfindən Laosda və Vietnamda Azərbaycanın təmsil olunması, habelə ölkəmizin müvafiq qurumlarının sözü gedən assosiasiya ilə əməkdaşlıq əlaqələrinin qurulması və onların iki tərəfli layihələrə cəlb edilməsi məqsədi daşıyır. Fidan Eldarova, Əli Abbaslı, Səhər Çağı. Boks, dünyanın boks əfsanəsi olan Məhəmməd Əlidən söhbət gedir. Yeri gəlmişkən, elə Məhəmməd Əlinin Amerika Birləşmiş Ştatlarında yaşadığı evi, villası hərəcə çıxarılır. Maraqlı da ətraflı görüntülərimiz də var. Deməli, söhbət bax bu evdən, malikanədən gedir. Villanın hərəc qiyməti 13 milyon avrodan başlayacaq. Deməli, Amerika Birləşmiş Ştatları mediyası həmin villada Sylvester Stallone kimi məşhurların qaldığı barədə də xəbər yayıb. Qeyd edək ki, villanın satışı mayın 15-nədək davam edəcək. Kifayət qədər zövqlə hazırlanıb. Orada yaşıllıqları da gördük, pəncərənin müəyyən hissələrlə. Həqiqətən də ümumiyyətlə gözəl mənzərədə olmağı da düşünürəm ki, məsələ onun qiymətinə də böyük təsir eləyəcək yerləşdiyi ərazi. Ümumiyyətlə, tarixi məkanlar, tarixi şəhərlər bunlar hər zaman diqqət mərkəzində olub və insanların marağı artıb. Nə qədər müasirliyə, yeniliyə can atsaq da, amma haradasa müəyyən mənada zamanla, məsələn, o qədimliyi də insanı özləyir, daxil onun üçün. Belə şəhərlərdən biri də Latviyanın Kuldiqa şəhəridir ki, biz deməli, dünyanın ən qədim şəhərlərindən biri olaraq onu sizə tanıtmaq istəyirik. 2023-cü ildə UNESCO-nın Ümumdünya irsi siyasına daxil olub sözü girən şəhər. Öz gözəlliyi ilə, tarixi ilə, eyni zamanda müasirliyi ilə seçilən bu Kuldiqa şəhəri haqqında istəyirəm ki, dünya irsi rubrikasında ətraflı tanış olaq və virtual səyahət edək. Latviyanın qərbi, tarixi Kurzeme bölgəsi, Kuldiqa şəhəri. Şəhər Latviya çayının Ventaya qovuşduğu yerdə, Riqadan təxminən 150 km qərbdə yerləşir. 13 kvadrat kilometr sahəni əhatə edən Kuldiqanın adı ilk dəfə yazılı mənbələrdə 1242-ci ildə çəkilib. Latviyanın bir çox şəhərlərindən fərqli olaraq, Kuldiqanın mərkəzində 16-17-ci əsrlərə aid orijinal taxta memarlıq nümunələri hələ də qorunub saxlanıb. Bu şəhər bir sıra memarlıq abidələri ilə də zəngindir. Kuldiqa kərpic körpüsü Avropanın ən uzun kərpic körpülərindən biri hesab olunur. Bu memarlıq nümunəsi 1874-cü ildə tikilsə də 2008-ci ildə yenidən bərpa edilib. Kuldiqadakı böyük sinagogsa 1875-ci ildə inşa edilib. Kompleks yenidən qurulduqdan sonra sinagogda kitabxana, keçmiş ibadət evində isə incəsənət evi yerləşir. Burada müntəzəm olaraq müxtəlif rəsim sərgiləri və konsertlər də keçirilir. İncəsənət evinin 3-cü mərtəbəsində konferans və seminarların keçirilməsi üçün otaqlar da yerləşir. Köhnə Kuldiqa şəhəri. Kuldiqanın şəhər quruluşu dövrünün küçə planını qoruyur. Həm ənənəvi memarlığı, həm də xarici təsirə malik üslubları ehtiva edir. Hersoqluq dövründə tətbiq edilən memarlıq təsirləri, sənətkarlıq ənənələri bu şəhərin tarixiliyini qoruyub saxlayır. Qədim və tarixi şəhər Kuldiqa 2023-cü ildə UNESCO-nun Ümumdünya İrs siyahısına da daxil edilib. Fidan Eldarova, Mirzə Abbasov, Səhər Çağı. Səhər çağı davam eləyir. Əziz tamaşaçılarımız, tarixi xatırladaq. 9 may tarixinə yaşayırıq və bugün hamımız üçün doğma əziz olan əməkdar müəllim, qabaqçı təhsil işçisi Ənvər Vəliyevin doğum günüdür. Bu münasibətlə
təbii ki, onun ailə üzvlərini buradan salamlayırıq və sevindirici haldır ki, onu yolunu davam etdirən gənclərimiz var. Bəli. Hələ tələbəykən görkəmli rejissor Əjdər İbrahimovun Ulduzlar Sönmür filmində əsas rollardan birinə, Bünyad roluna çəkilib. 1973-cü ildən pedagoji fəaliyyətə başlayıb. 50 illik pedagoji fəaliyyəti dövründə 50-dən artıq xalq artisti, əməkdar incəsənət xadiminin yetişməsində Ənvər Vəliyevin böyük zəhməti var. Görkəmli sənətkarımız Adil İskəndərovun tədris teatrında quruluş verdiyi Səməd Vurğunun Xanlar pyesində söhbət. Nazim Hikmətin Yusif və Züleyxada Yusif, Əbülfəz Hüseynin Mən bu cəhana sığmazam əsərində Teymur Lənk və bir çox başqa obrazların mahiri ifaçısı olub. Dövrünün bir çox tanımış aktyorları ilə səhnədə televiziya tamaşalarında çıxış eləyib. 1996-cı ildə İsim Əlikzadə və Ənvər Əblucun ssenarisi əsasında Ağ Atlı Oğlan bədii filmində Əskər Atası rolunda çəkilib. 2000 və 2001-ci illərdə UNESCO-nın xətti ilə dahi şairimiz Məhəmməd Füzulinin 500 illiyinə həsr olunan yubiley tədbirlərində Füzuli, Dədə Qorqudun 1300 illiyində Dədə Qorqud obrazını yaradıb. Ənvər Vəliyev 2005-ci ildə Fərid Hümbətovun ssenari və quruluşu əsasında ORT-nin çəkdiyi iki seriyalı Qafqaz bədii filmində Ağsaqqal obrazını canlandırıb. 2007-ci ildə Oktay Mirqasımovun ssenarisi və quruluşu əsasında Günaydın Mələyim bədii filmində Axund obrazına həyat verib. Təbii ki, böyük hörmət və sevgi ilə anırıq Ənvər müəllimi, ruhu şad olsun. Bütün doğmalarına demək istəyirik ki, həqiqətən də Ənvər müəllimin gördüyü işlər və onun təbii ki, bu sahəyə verdiyi əmək unudulmur. Onun tələbələri bu gün də onun yolunu davam etdirir. Xatirəsi hər birimiz üçün çox əzizdir, doğmadır. Elə evladları Elnurə xanım, Aydın bəy, bu gün də incəsənət sahəsində televiziyamızda fəaliyyət göstərirlər. Hər birinə can sağlığı arzulayır. Bəli, Elnurə xanım hələ də aktyorluq sənətinin sirlərini öz tələbələrinə, tələbələri ilə bölüşür. Mən qeyd edim ki, nəvələri çox istedadlıdır həqiqətən də. İnanıram ki, onlar da gələcəkdə böyük qiraətçilər olacaqlar. Bəli, mütləq. Dəfələrlə bizim proqramımızda da çıxış eləyiblər, iştirak eləyiblər. Allahdan rəhmət diləyirik və Ulduzlar Sönmür filmindən fraqmentimiz olacaq, əziz tamaşaçılar. Gözün yoldadır, xoş həyaldadır. Tez gəl ey gülüm, gözəl sevdilim. Həyatımda var sevdalı bir yal. Çıx yaşıl düzə, qona gəl bizə. Çıx yaşıl düzə, qona gəl bizə. Yanağı çiçək, gözləri göyçək. Güzən gidən tut, sən məni görcək. Çıx yaşıl düzə, qona gəl bizə. Gözüm yoldadır, xoş həyaldadır. Əməkdar elm xadimi, tənqidçi, ədəbiyyatşünas Məmməd Cəfər Cəfərov mayın 9-da dünyaya gəlib. Ömrünün 60 ilə yaxın bir dövrünü ədəbi nəzəri fikrin inkişafına həsr edən akademik Məmməd Cəfər Cəfərov ədəbiyyatın tarixi, nəzəriyyəsi, ədəbi əlaqələri və estetikanın aktual məsələlərinə dair fundamental araşdırmaları ilə Azərbaycan ədəbiyyatşünaslığına zənginləşdirib. Onun geniş əhatəli elm irsində Nizami Gəncəvi, Məhəmməd Füzuli, Mirzə Fətəli Axundzadə, Cəlil Məmmədquluzadə, Mirzə Əkbər Sabir, Hüseyn Cavid və Səməd Vurğun kimi qüdrətli söz ustadlarının yaradıcılığını dolğun şərh edən, yüksək elmi nəzəri ümumiləşdirilmə gücünə malik əsərləri xüsusi yer tutur. Görkəmli idman xadimi, əfsanəvi futbolçu, mahir pedagog Ələkbər Məmmədov təqvimin bugünü dünyaya gəlib. Ələkbər Məmmədov 1948-1953-cü illərdə Bakının Neftçi, 1954-1959-cu ildə Moskvanın Dinamo və 1960-1962-ci illərdə yenidən Bakının Neftçi komandalarının tərkibində parlaq oyunları ilə məşhur futbolçu kimi tanınıb. O, 1958-ci ildə futbol üzrə ilk Avropa Kuboku uğrunda seçmə yarışlarda SSRİ yığma komandasının heyətində çıxış edib. Azərbaycan Futbol Məktəbinin
təmsilçisi olub. Ələkbər Məmmədov 1963, 1965-ci və 1970-1972-ci illərdə Neftçi komandasının, 1993-cü ildə isə Azərbaycan yığma komandasının baş məşqçisi olaraq təqdirə layiq fəaliyyət göstərib. Respublikamızda gənc idmançıların hazırlanması və yüksək səviyyəli futbolçuların yetişdirilməsində müstəsna rol oynayıb. Görkəmli bəstəkar, xalq artisti, akademik Arif Məlikov tarixin bugün xatırlanır. Nazim Hikmətin piyesi əsasında yazdığı Məhəbbət əfsanəsi baleti bəstəkara şöhrət qazandırıb. Füzuli, Vətən, Metamorfozlar simfonik poemaları, İki Qəlbin poeması baleti, Dalğalar operettasının müəllifidir. Unudulmaz sənətkar xalq çalğı alətləri orkestri üçün əsərlər, 7 nömrəli simfoniya, Azərbaycan balladası, 8 nömrəli simfoniya və digər teatr tamaşalarına yazdığı musiqiləri ilə əbədi yaşarlıq qazanıb. Sehirli Axırıncı aşırım, Ulduzlar sönmür, Qərib cinlər diyarında kimi bir çox film və tamaşalara musiqi bəstələyib. Arif Məlikovun 28 cilddən ibarət not əsərlərinin tam külliyyatı çap olunub. Çox maraqlı bir sərgi haqqında sizə danışmaq istəyirik. Heydər Əliyev Mirası adlı sərgidən söhbət gedir. May ayının 7-sində baş tutub bu sərgi. Sərgidən ən maraqlı kadrları sizə təqdim edirik və Qeyd olunduğu kimi əziz tamaşaçılarımız, mayın 7-sində Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının muzey sərgi kompleksində Heydər Əliyev Mirası adlı elmi konferans və Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının professor müəllim heyətini yaradıcılıq əsərlərindən ibarət sərgi keçirilib. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının rektoru, xalq rəssamı professor Natiq Əliyev elmi konferans və sərgini açıq elan edərək Heydər Əliyev ili çərçivəsində Akademiyada keçirilən sərgilərdən olan onların rəssamlıq sahəsinə olan əhəmiyyətindən danışıb. Daha sonra Heydər Əliyev və onun siyasi kursunun layiqli davamçısı, dövlətin memarı, bir həyatın ensiklopediyası Heydər Əliyevin Azərbaycanda ekologiya siyasəti və ekoloji mədəniyyət mövzusunda məruzə və çıxışlar dinlənilib. Sonra Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının elm şöbəsinin hazırladığı Ulu Öndər Heydər Əliyevə həsr olunmuş video çarx nümayiş olunub. Elmi konferansdan sonra sözü gedən akademiyanın professor müəllim heyətinin yaradıcılıq işlərindən ibarət sərgi açıq elan edilib. Sərgidə rəngkarlıq, heykəltaraşlıq, qrafika, plakat, batika, zərgərlik, şpon, keramika, qabalen, ümumilikdə rəssamlığın bütün növlərini əhatə edən 120-dən artıq əsər nümayiş olunub. Xatırladaq ki, Azərbaycan Dövlət Rəssamlıq Akademiyası 2000-ci ildə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə yaradılıb. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının muzey sərgi kompleksinin sərgi salonunda keçiriləcək Heydər Əliyev Mirası adlı sərgi 20 may 2024-cü il tarixinə dək davam edəcək. Bəli, odur ki, ziyarət edə bilərsiniz, əziz tamaşaçılarımız. Düşünürəm ki, elə bir neçə dəqiqədə artıq buraxılışımız davam edir. Musiqi dinləsə tam yerinə düşər. Elədir ki, var. Musiqili qonağımız Rasim Səfəri studiyaya dəvət edək. Onun ifası səslənəcək səhər çağında. Sabahınız xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Xoş gördük, sabahınız xeyir olsun. Mən də salamlayıram bizi izləyən dəyərli tamaşaçılarımızı. Hər kəsin sabahı xeyir olsun. Gözəl gün arzu edirəm və böyük məmnuniyyətlə. İfanızdan sonra əhvalımız daha da yaxşı olacaq. Azərbaycanı mənim söyləyəcəksiniz. Bəli, bəli, Azərbaycan mənim adımı məmnuniyyətlə dinləyəcək. Azərbaycanım mənim sevimli çağlarımdır baharım baharımdır dağların vüqarımdır Azərbaycanım mənim bulut səndən aşağı uğur
uca şahdağım, xəyalımın oylağı Azərbaycanım. Bulut səndən aşağı, uca şahdağım, xəyalımın oylağı Azərbaycanım. Gəciyimin şöhrəti, qollarımın qüvvəti Azərbaycanım. Gəciyimin şöhrəti, qollarımın qüvvəti Azərbaycanım. Bağlarında var gözəl Azərbaycanım mənim. Sıra vurular gözəl, dağlarında qar gözəl, bağlarında var gözəl Azərbaycanım mənim. Canım gözüm eydiyar, adın sanın var, sənə yaraşır vüqar Azərbaycanım. Canım gözüm eydiyar, adın sanın var, sənə Gəciyimin şöhrəti, qollarımın qüvvəti Azərbaycanım. Gəciyimin şöhrəti, qollarımın qüvvəti Azərbaycanım. Davam edirik əziz tamaşaçılarımız. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun və bizim çox maraqlı bir bağlantımız olacaq xüsusilə. Çox aktual bir mövzuya toxunacağıq. Çox vacib deyərdim. Valideynlər xüsusilə diqqətli olun bu mövzuya. Uşaqların istəklərini yerinə yetirilməsindən söhbət gedir. Bəzən elə olur ki, onların istəkləri də bitmir. Valideynlər də bunu narahat eləyir və adətən deyirlər ki, psixoloqlar da deyirlər ki, uşaqlara nə isə edəcəksə onu mükafat şəklində edin. Yəni, onu bir alışqanlıq şəklində gətirmək lazım deyil. Belə olduğu halda artıq asıllıq yaranır uşaqda və mütəmadi olaraq nəsə tələb eləyir valideynlər. Sözüncü, bu günlərdə mən də belə problemlərlə qarşılaşıram. Düşünürəm ki, Nərminin bu bağlantısında, məsələ, psixoloq Nərgiz xanım Süleymanovanın verdiyi məsləhətlərdə mən də yararlana biləcəm. Buyurun. Mütləq şəkildə. Çünki düşünürəm, hər birimiz üçün faydası olacaq. Xüsusilə, yəqin ki, ictimai məkanlarda görmüşsən, balacaz yaşlı uşaqların, xüsusilə dükanlarda, marketlərdə. Çox tanış bir haldır. Və xüsusilə yaş dönəmləri var ki, o yaş dönəmlərində buna tez-tez rast gəlir. Faciəvi şəkildə tələblər. Yaxın illərdə səni də gözləyir bütün bunlar. Olsun. Görək indi necə almalıyıb. Amma xoş olsa da bir balaca, o müəyyən incə nüanslar var ki, onları biləndə valideynlər daha səriştəli davrana bilirlər. Bağlanaq Nərminə. Bizə eşidirsə, sabahın xeyir olsun Nərmin.
Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, bugün valideynlərə maraqlı olan bir mövzu haqqında danışacağıq. Uşaqlarımızın istəklərini hansı çərçivə içərisində, hansı formada yerinə yetirsək daha düzgün olar. Bu haqda bizə Nərgiz xanım deyəcək. Sabahınız xeyir. Hər vaxtınız xeyir olsun. Əslində, ümumi götürdükdə uşaqların xoşbəxtliyi hər bir valideyn üçün çox önəmli bir məqamdır. Buna görə şərtlər nə olursa olsun, valideynlər düşünürlər ki, əsas məqsədimiz onları xoşbəxt etməkdir. Amma bu zaman burada bəzi fikir uyğunsuzluğu yaranır. Çünki uşaqların daim istəklərini doyumsuz bir formada həyata keçirmək onların gələcəkləri üçün zərər verici məqamlar yaradır. Bir misal üzərindən götürəcəm. Məsələn, uşağın bir oyuncağı qırıldıqda o ağlayır və onun yenisinin alınması valideynlər tərəfindən bəzən təklif edilir. Bu, təbii ki, həmin an üçün uşağa zərər verici bir məqamdır. Çünki uşağın oyuncağının qırılması anında əsas onun emosional vəziyyəti, duyğuları dinlənilməlidir və gələcəkdəki problemlərlə, hər hansı bir onun xəyallarını qıran, hər hansı bir əşyasının qırılmasına bağlı hər hansı bir problemlərində əslində öz duyğularını dinləyərək onları necə sakitləşdirməli olduğunu valideyn tərəfindən öyrənməlidir və həmin an valideyn duyğularını arxa plana qoyaraq əşyanı yenidən təmin etdikdə uşaq duyğusal tərəfdən boş qalmış olur və gələcəkdə də təbii ki, həyat belə davam etmir. Hər istədiyimiz hər həmin an ola bilməyəcək. Buna görə də gələcəklərini belə deyək də, duyğularının idarə etməsi üçün o əşyalarla bağlı məsələlərdə özlərinin xəyal qırıqlıqlarında müəyyən qədər özlərini rahatlatmaları üçün valideynlərin mütləq dərəcədə onların emosional tərəfdən yanaşmaları çox vacibdir və hər istədikləri həmin an olan uşaqlar bir növ arzuları əlindən alınmış uşaqlar olur. Təşəkkür edirik ətraflı məlumat üçün, çox sağ olun. Bəli, unutmayaq ki, uşaqlar bizim gələcəyimizdir. Gününüz bir daha uğurlu olsun, hələlik. Təşəkkür edirik Nərmin, bahəm deyirik, sizin də gününüz uğurlu olsun. Düşünürəm ki, faydalı məlumatlar əldə elədik. Bəli, və tamaşaçıların da elə gününün uğurlu olmasına töhfəmiz oldu. Bu ilk saatımız ərzində. Səhər çağı artıq ilk saatini yekunlaşdırır, canlı görüşümüz davam eləyəcək. Biz sadəcə bir neçə dəqiqəlik sizdən ayrılırıq. Bəli, çünki mədəniyyət xəbərləri olacaq əziz tamaşaçılarımız. Ölkədə, dünyada baş verən mədəniyyət aləmində ən son yenilikləri mədəniyyət xəbərlərindən eşidəcəyik. Mədəniyyətin bütün sahələrinə böyük diqqət və qayğı göstərən ümumilli lider Heydər Əliyev teatrın ən yaxşı bilicisi və ən yaxın dostu idi. Dahi şəxsiyyətin incəsənət nümayəndələrinə göstərdiyi diqqət və qayğı bu gün də öz bəhrəsini verir. Ulu öndərin doğum günü çərçivəsində təşkil olunan hər bir tədbirdə onun əvəzsiz töhfələri bir daha xatırlanır. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında təşkil olunan mükafatlandırma mərasimində də Heydər Əliyev dühasının böyüklüyü və uzaqgörənliyi vurğulandı. Teatrın inkişafında xidmətləri olan sənətkarlar mükafatlandırıldı. Milli Teatr mükafatı 80 illik yubileyi münasibəti ilə xalq artisti Dövlət Mükafatı Laureatı Hacı İsmailova, 70 illik yubileyi münasibəti ilə xalq artisti Şükufa Yusupovaya, Milli Teatr sənətinin inkişafındakı xidmətlərə görə xalq artisti Əli Nurzadəyə və xalq artisti Kazım Abdullayevə təqdim edildi. Biz həmişə çalışmışıq və çalışacağıq ki, Azərbaycan mədəniyyəti və onun böyük qolu olan teatr sənəti inkişaf eləsin. Və sənət adamları çox yaxşı bilirlər ki, böyük dövlət işlərinin çoxluğuna, vaxtın azlığına baxmayaraq, ulu öndər həmişə Azərbaycanda bütün sahələrlə, o cümlədən mədəniyyət sahəsi ilə çox maraqlanır. Akademik Milli Dram Teatrı tərəfindən yeni təsis olunan Qızıl Pərdə mükafatına 65 illik yubileyləri münasibəti ilə xalq artistləri Bəsti Cəfərova və Firəngiz Mütəllimova, Milli Teatrın inkişafındakı xidmətlərə görə xalq artisti Zemfira Nərimanbəyova, əməkdar artist Hicran Nəsirova, əməkdar artist Elxan Quliyev layiq görüldü. Bugün çox xoşbəxtəm ki, məhz Qızıl Pərdə mükafatına layiq görüldüm. Teatr kollektiv sənətdir, ona görə də bütün kollektivimizə də təşəkkürümü bildirirəm. 151 yaşlı teatrda səmərəli fəaliyyət göstərən və yubiley yaşı tamam olan əməkdaşlar da unudulmadı. Yubiley mükafatı ilə teatrın direktor müavini Hacı Baba Məmmədov, əməkdar artistlər Aslan Şirin, Kazım Həsən Quliyev, Dilarə Nəzərova və rejissor asistenti Dilbər İsmailova təltif olundular. Düşünürəm ki, bu bizə qarşı olan diqqətdir. Bütün
sənət yoldaşlarımı da bu mükafata layiq görülən sənət yoldaşlarımızı da təbrik edirəm. Düşünürəm ki, axarıncı olar. Biz də teatr adlı sənət məbədinin nümayəndələrini təbrik edir, yaradıcılıq fəaliyyətlərində uğurlar arzulayırıq. Jurnalistika və ədəbiyyat üzrə ən nüfuzlu mükafatlardan biri olan Pulitzerin 2024-cü il üçün qalibləri elan edilib. Fantastika janrı üzrə qalib gələn Jane Anne Phillips'in Gecə Gözətçisi romanında hadisələr ruhi xəstəxanada cərəyan edir. Kitabda 12 yaşlı qızın Amerikada vətəndaş müharibəsi zamanı zorakılığa məruz qalmasından bəhs olunur. Tarix kateqoriyası üzrə Jacqueline Johnson Ədalətli Həyatın Haqsızlığı, Vətəndaş Müharibəsi dövründə Qaradərili Fəhlələrin Mübarizəsi romanı, adından da göründüyü kimi Bostonlu Qaradərili qulların azadlıq uğrunda apardığı mübarizəsi haqqındadır. Dram kateqoriyası üzrə qalib gələn Ebony Wood'un əsas etibar piyesi isə kitab mağazasında işini itirən bir qaradərilinin faciəsini təsvir edir. Biografiya kateqoriyasında isə iki əsər qalib seçilir. Bunlar Ilon Vunun Cənab Qul, Ər, Arvad, Quldarlıqdan Azadlığa Doğru Epik Səyahət və Jonathan Eggin Kral Həyatı əsərləridir. Hər iki kitabın ideyası Afrikalıların Amerikadakı acı həyatına köklənir. Abed Salama ömründən bir gün, Yerusəlim faciəsinin anatomiyasının müəllifi Nathan Fral ümumi qeyri-bədii ədəbiyyat kateqoriyasında qalib olub. Kristina Ribeira Garsanın Lilianın Yenilməz Baharı, Bacıların Ədalət Axtarış əsəri isə memuar avtobioqrafiyası kateqoriyası üzrə birinci seçilib. Müəllif jurnalist araşdırmaları əsasında 20 yaşlı bacısını qətlə yetirən Meksikalı sevgilisini istintaqa cəlb edir. Poeziya janrı üzrə Brandon Song'un Tripas, musiqi janrı üzrə isə Tyson Sorin'in Adagiosu qaliblər sırasında olub. Səhər çağı davam edir, əziz tamaşaçılarımız. Bilirsiniz ki, sabah 10 may tarixini yaşayırıq. Hər birimiz üçün, bütün azərbaycanlılar üçün çox önəmli bir tarixdir. Sabah Ulu Öndər Heydər Əliyevin 101 illiyi qeyd olunacaq. Və bilirsiniz ki, Ulu Öndər böyük şəxsiyyət Azərbaycan mədəniyyətinin hamisi idi. Məhz ona olan sevgi, ona olan hörmətdən irəli gələrək, təbii ki, Azərbaycanın böyük sənətkarları, böyük insanları, istər bəstəkarlarımız, istər şairlərimiz böyük, önəmli mahnılar yazıblar, bəstəliyiblər. Elə onlardan biri də illər öncə yazılan və ifa olunan məhz Elegiyadır. Bəli, Elegiya mahnısını bu dəfə bizim studiyamızın ifaçı qonaqları təqdim eləyəcəklər. Əməkdar artist Şöylə Səfərəliyevə və Rasim Səfər. Sabahınız xeyir olsun, bir daha xoş gəlmisiniz. Təşəkkür edirik gəldiyiniz üçün. Hər vaxtınız xeyir olsun, dostlar. Bizi izləyən tamaşaçılar da salamlayırıq. Mahnı haqda onu deyə bilərik ki, xalqımıza, bizə çox ruhumuza doğma əziz bir mahnıdır. Və bizə sevimli, əziz Ulu Öndərimizi xatırladan və onun ruhunu yaşadan bir mahnıdır. Sözləri Leyla xanım Əliyevanındır. Azərbaycan dilinə işləməsi Baba Vəziroğlu və musiqisi Kəmaləddin Heydərov. Və illərdən sonra biz bu mahnıya müraciət eləmişik və fərqli bir formada düşünürəm ki, ifa etmişik. Yəni, indiyə qədər elə belə ifa olmamışdı həm Azərbaycan dilində, həm orijinal rus dilində. Eyni zamanda burada rock motivləri də var və bu tərzdə düşünürəm ki, tamaşaçılar üçün daha fərqli və çox maraqlı gələcək. Yeni bir nəfəs vermişsiniz. Bəli, belə demək olar. Yeni bir nəfəs vermişik və ümid edirik ki, inşallah ki, dinləyənlər də bəyənərlər və rəğbətlə qarşılayarlar. Bu uğurlu iş münasibəti ilə təbrik edirik sizi, hər ikinizi. Çox sağ olun. Mən də bu arada təbrik etmək istəyirəm Rasim qardaşımı. Belə ki, 9 may onun da yəqin ki, yaradıcılığında doğrudan da qızıl hərflərlə yazılacaq bir gün olacaq. Çünki onun bugün bizim bu doğma kanalımızda solo ifaçı olaraq, qonaq olaraq verilişdə ilk debüt çıxışıdır. Və təşəkkürlər sizə ki, siz dəstəksiz və bu gözəl mahnını da bugün məhz sizin vasitənizlə canlı-canlı tamaşaçılara təqdim eləyəcəyik. Bəli, intizarda qoymayaq bizim əziz tamaşaçılarımızı. Buyurun, məmnuniyyətlə ifanızı dinləyirik. Dinləyirik.
kuşlar kanadım olsaydım elim. Ben senin yanına uçardım hemen. Ellerim eline tokunan kimi? Seni yeryüzüne kaytarardım ben. Ah, ellerim eline tokunan kimi? Seni yeryüzüne kaytarardım ben. Dinlen rehimin gen güzelsini. Ben yaxşı bilirəm ayrılık nedir? Küləklər könlümün bu nalesini. Kaş ki kainata yaya bilirdi. Ah, küləklər könlümün bu nalesini. Kaş ki kainata.
Möhtəşəm, möhtəşəm. Dostlar, mükəmməl. Təbrik edirik bir daha. Çox sağ olun, təşəkkürlər və bizə bu mahnıda dəstək olan Cabir İmanova, DTX Mədəniyyət Mərkəzinə, bu gözəl əlbisələrə görə, klipdə birbaşa canla, könüllə özü iştirak edib bizə dəstək olduğuna görə, Fəxriyə xanım Xələfovaya ürəkdən təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun. Çox gözəl idi, həqiqətən klipdə. Çox möhtəşəm. Uğurlu olsun. Təşəkkür edirik bir daha, minnətdarıq. Qarşıdakı dəqiqələrdə yenidən infolarınızı dinləyəcəyik. Biz isə qısa fasiləyə ayrılırıq. Sabahınız xeyir olsun. Səhər çağı davam edir əziz tamaşaçılarımız və studiyamızın qonaqları var. Qeyd edim ki, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının bir qrup müəllim heyəti çox maraqlı bir sərgidə Azərbaycanımızı təmsil edib öz əl işləri ilə onlardan bir qismi. Bəli. Studiyamızın qonaqlarıdırlar. Və əziz tamaşaçılar, odur ki, ilk dəfədir bu festivalda iştirak eləyirlər. Bir qismi bizim studiyamızı bəzəyir bu rəsim əsərlərinin digərlərini. Bax, bu kitabçadan tanış eləyəcək, amma ondan öncə istəyirəm ki, qonaqlarımızı təqdim eləyək. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Rəngkarlıq və Təsviri İncəsənət Müəllimliyi kafedrasının dosenti Nailə xanım Əhmədova, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Qrafika kafedrasının müəllimi Fərəh Babayeva. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Mənə elə gəlir ki, elə bu festivalın adı o qədər maraqlı və cəlb edici ki, və hər bir rəssam burada iştirak etməyə istəyər. Nəyə görə? Çünki Sərhədsiz İncəsənət 2024 sərgisindən gedir. Qeyd edək ki, 5-ci Beynəlxalq Festival çərçivəsində məhz bu sərgidə təşkil olunub, fevral-mart aylarında onlayn şəkildə keçirilib və dünya rəssamın gözü ilə yaradıcılıq əsərlərindən ibarət məhz sərgidə bizim əziz rəssamlarımız da iştirak ediblər. Nailə xanım, xoş gəlmişsiniz. İlk olaraq sizinlə başlamaq istəyərdik. Həqiqətən də çox önəmlidir. Çünki bugün Azərbaycan incəsənəti inkişaf edirsə, məsələn, rəssamlıq sahəsi də kifayət qədər inkişaf edən sahələrdən biridir və Azərbaycan rəssamları dünyada tanınır. Onların əsərləri dünya sərgi salonlarını bəziyir. Sizin çıxışınız, bax, necə oldu? Necə oldu ki, dəvət aldınız və siz də bu festivalda iştirak etdiniz? Buyurun. Deməli, bu sərgi 5 ildir ucə olur. Bu il oldu onlayn. Bizə Natiq müəllim, rektorumuz birim, rəhbərimiz dedi ki, təklif edir ki, siz də iştirak edin. Biz də çalışdıq, bəzi rəssamlar işlərimizi onlayn göndərdik. Neçə rəssam qatılmışdı sizdən? Akademiyadan 4 nəfər, 6 nəfər, 4 nəfər rəngkarlıqdan mən tək idim. Fərəh xanım, qrafikadan Ələkbər müəllim, qrafikadan Rahib müəllim, heykəltaraşlar. 5-6 nəfər heykəltaraşlar. Onların işləri çətindir. Əlbəttə. Mövzu istiqamət var idi, yoxsa necə? Sərbəstdir. Sərbəstdir. Bu akademiyanın, Sankt-Peterburgun akademi Ştiqlitsdə. Bəli. Orada, deməli, təklif edilmişdi. Rukavaditilləridir, Lüdmila Kirsanova idi o. Ona əlavə saxlayırdı, danışırdı. Deməli, bu sərginin adı Vakruq Sveta, 5 ildir, dedim. Sərginin də İskustva Bez Granitsi idi adı. Mir Qlazami Xudoşnikov. Dünya rəssamların gözü ilə. Necə görünür, Nailə xanım, dünya rəssamların gözü ilə? Çox gözü. Biz çalışdıq ki, öz ölkəmizi görsədək. Adımın, işin adı Xəzridir. Sizin əsərin? Bəli, rəngkarlıq bu. Mən çox sevirəm bizim Xəzər dənizimizi, iki dən gəncin. Məhz Küləklər şəhərində, Xəzərdə küləyin o gücü nəyə qadırdı, bax biz onu görürük. Yelkənli bir gəmidir və gəminin aşmaması üçün onlar mücadilə eləyirlər orada, düzdür. Digər tabloda sizindir, yoxsa? Az sonra ondan danışarıq. Yox, biri mənimdir, biri Fərəh xanımın qrafikadır o. Deməli, konkursu idi, ikinci yer verir. Deməli, hər işləri görsədən də orada ayrı-ayrı nominasiyalardır. Mənimki tutdu yer ikinci, onu görür ki, adı Adam Peyzajda. Biri var, ayrı-ayrı nominasiyalar var idi, bu da nominasiya ikinci yer tutdu. Çox, 500 nəfər orada iştirak edirdi. Dəcə Kirsanova dedi ki, bu ildə
Afrika, Afrika adamları, rəssamları orada iştirak edirdi. Gedə 30 dənə 30 ölkə iştirak edirdi. Təxminən 30 ölkə iştirak edirdi. 30 ölkə, 500 adam belə çox çətin idi. Rəqabət də çətin idi. Orada deməli nə işlər vardı? Onlayn da var idi. Biz iştirak edirdik. Onlayn, no, akademiyada Stiglitz orada göstərirdilər. Rəssamlıq, keramika, jivopis, skulptura idi orada hamısını göstərirdilər. Yəni rəssamlığın bütün sahələrində iştirak etmək mümkündür. Rəxan xanım, sizə şeydə tablonuz da burada studiyamızı bəzəyir. Bəli, mən işimi deməli mən sərbəst bir mövzu götürdüm. Uşaqlara aid bir kompozisiya seçmişəm. Niyə bu kompozisiyanı ki, bu kompozisiyanı işləyəndə mən öz uşaqlarıma baxıb, övladlarıma baxıb ilham alıb bu kompozisiyanı yaratmışam və belə bir qərara gəldim bu işimlə mən iştirak edim bu onlayn sərgisində. Bu sərgidə deməli birinci yer mən tutdum qrafika aid bölməsində. İminlə insan figuruna aid belə bir nominasiya vardı. İnsan figuruna aid bir kompozisiya olan bir əsərimlə belə deyək. Yəni ki, məndə qarışıq texnikadır kağızın üzərində. Orada həm akvarel var, həm quaş var, həm flomaster var. Yəni ki, qrafik bir işdir. Bəli, az öncə mən əsərlərin yanında dayanıb baxanda onu sezdim ki, orada bir neçə, yəni texnika var. Bəli, bəli, qarışıq texnika ona deyirlər. Hansı daha çətindir? Valla, mən deməzdim çətindir. Rəssamın hansı daha yaxındırsa, hansı yaxındırsa, hansı bir texnika yaxındırsa, o hasan da olur. Yəni ki, mən belə deyərdim. Ruh halından asıldı, belə deyək. Rəssamlar danışığını çox da belə çətin danışmırlar, sənətşünas kimi. Biz danışırıq fırçayla. İş işləmişik ki, bu bizim danışıqlarımız. Sizin əl işlərinizə baxanda bunu demək mümkündür. Və bu kitabçada da, Səbinə, əl işləri var. Nailə xanımın əsərlərindən ibarət. Bir sərgim olmuşdu. Çox maraqlı və xüsusilə diqqətimi çəkən odur ki, Azərbaycanın milli mənəvi dəyərlərinə, elementlərinə, xüsusi naxışlara, həyat tərzinə uyğun bir əsərlərdir. Hər biri demək olar. Bəli. Çox sevirəm bizim Azərbaycanlı əyət olan tematikalar. Bu sizsiniz. Baxın, çox gözəl, bəli. Ulu Öndər Heydər Əliyev, məhz Nailə xanımın sərgisində iştirak edib, həqiqətən də incə sənətə, mədəniyyətə böyük tövbələr verən, böyük diqqət ayıran bir şəxs idi və unutmaq lazım deyir ki, Azərbaycan Dövlət Rəssamlıq Akademiyası məhz Ulu Öndər də təbii ki, böyük diqqəti qayğısı var idi və Akademiyanın açılışında bir böyük bir rol oynayır. İlham Əliyevin, cənab prezidentimizin sərəncamı ilə açılıb 2000-ci ildə və bu il 25 illiyi tamam olacaq. Bununla da bağlı yəqin ki, hazırlaşılır, mütləq olacaq təntənəli sərgi. Yox, təbii ki, il boyu olub və ilin sonuna dək də davam edəcək. Hansı qeyinliklər var, Nailə xan? Yəni, bu yaxınlarda bizdə sərgi təşkil edirlər, 101 illiyinə həsr olmuş, Heydər Əliyevin ad günü həsr olmuş. Orada bizdə, deməli, birinci tələbələr iştirak edir və sonra başqa bir gün ayrıca müəllimlər iştirak edir bu sərgidə. Yəni ki, çıxışlar olub, rektor tərəfindən, sənətşünaslar, heykəltaraşlar, yəni ki, öz sərlərini nümayiş edəyiblər. Bu il? Azərbaycan Dövlət, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının sərgi salonunda keçirilib sərgi. Yübileyi olacaq, yübileyi keçirdiyi akademiyada. Yübileyi olacaq, keçirdilər. Vaftornik düşdü bu. Təbii ki, il boyu bununla bağlı tədbirlər davam edəcək 25 illiklə bağlı və qeyd edək ki, Azərbaycan Dövlət Rəssamlıq Akademiyası 13 iyun tarixində, 2000-ci il tarixində Ulu Öndər Heydər Əliyevin sərəncə fərmanı ilə tikilib. Və təbii ki, bir xüsusi məqamı da vurgulamaq lazımdır ki, Ulu Öndərin xüsusilə bütün incəsənət sahələrinə diqqəti xüsusidir. Bu sırada rəssamların əl işləri rəssamlara da xüsusi diqqət ayırırdı. Və demək olar ki, hər səfərində Ulu Öndər sənətkarlarla səfər eləyərdi öz səfərlərini. Bəli, hər birini tanıyırdı əsərləri ilə. Baxmayaraq ki, gərgin iş qrafiki var idi. Hansı fikirləri söyləyib? Birinci sərgi idi, 90-cı illərdən sonra belə qafamısı dağılmışdı. Bu gələndə birinci qadınların sərgisini eləmişdi.
Biz hərəmiz dayanmışdıq işlərimizin yanında. O bizə sual verirdi. Belə baxanda maraqlıdır, nə sual? Çox işlərə aid. İşlərə aid, belə niyə bunu işləmirsiniz? Çox o bizsiz maraqlı. O bütün sahələri bilirdi. Rəssamları bizi teatrı da bilirdi, musiqini də bilirdi, çox dəri rəssamlığı da bilirdi. Özü memar idi. Bəli, ona görə qurtarmışdı memarlığı. On понимал нас. Biz nə deyirdik, o bizi başa düşürdü. Yəni, rəssamların da dilini bilirdi. Bəli, bəli. Çox maraqlı belə insan idi, onu danışmaq. Nailə xanım danışır və təsirlənir, o, bəli, hiss edirəm o həyəcanı, o sevgini. Sizi çox gözəl anlayırıq. Çox sağ olun. Yeri gəlmişkən, qeyd eləyək ki, məsələ, dünyanın 30-dan çox ölkəsini iştirak etdi bu sərgidə. Bu əsərlərlə yanaşı digər dediniz rəssamların da əl işləri vardı. Onlar necə? Sərgidə yer tuta bildilər, yoxsa tutublar? Bu bizimkilər də incəsənətdən tutub, incəsənət institutundan tutublar. Sonra svobodlu xudorjiklarda bizə poçtanada işləyən rəssamlar, bəli. Agababa və Tatiana, o da birinci yer tutmuşdu rəngkarlıqda, o ailəvi çəkmişdi, ailəni. Oğlu da orada iştirak eləmişdi, o da birinci yer tutmuşdu. Əmirzəyev, Ələkbər, birinci yer, Stankova qrafikada. Bələ xanım, siz niyə məhz bu işlə iştirak etmək istədiniz? Bu, mənim bir yeni bir əsərlərimdən biridir deyənə, mən bir yeni əsərlərimlə iştirak etmək istədim. Gənc rəssamdır. Yəni ki, nəsə gəldi içimdən bu əsəri nümayiş etdirməyə. Fərəh xanımın gözü ilə. Bəli, belə demək olar. Biz neçə dənə iş göndərmişdik, 3-4 dənə iş, mən 3-4 dənə göndərim, onlar özləri seçdi komissiya. Bütün ölkələrin oturmuşdur, böyük ekranda görsədirdilər bizim işlərimizi, onlar seçirdi. Hansı işi... O seçim nəyə əsasən aparılır, hansı nüanslar var ki, o rəssamlıqda, o tablolarda, bəlkə şifrəli bir şeylər var, adi tamaşaçılar bilmir. Hər rəssamı... Hər professor oturanda hərəsi bir seçir işi. Kimin nə ürəyinə yatır, kompozisiya, nominasiyalar da var, onlar seçirlər də. Profesionalına baxırlar işə, kompozisiyasına baxırlar, rənglərə baxırlar. Tutumlar, oyunlar. Belə zakon yoxdur. Konkret bir qanun yoxdur. Qanun kompozisiya olar. Profesional bir iş. Profesional, biz baxırıq, hə. Bəzi vaxtlar tələbələr gətirir iş belə, hə, mən işləmişim, pusim də, mən oca keçdim başqa, mən bunu işləmişim, deyirəm, oğul ya qız, qızım, sən bunu işləməmsən, sən götürmüsən, haradansan köçürmüsən, yox, Nailə xan, deyirəm, mən sən görsədərəm, biz bilirik. Bunlar tələbələr nə bilir ki, biz heç də bilmirik nə dünyada var, televizorda görsədə, onlayn televizor. Çox maraqlı, çox maraqlı, bir nüansa çoxlandı Nailə xanım. Da, hamısı... İndi işlərə də baxır, deyirik, bunu sən düz eləməmsən də, qulaq asırlar. Amma bilirlər ki, düzdür, hə. Bilirlər. Bu, yaxşıdır. Gənclərimiz öyrənmək istəyir. Öyrənmək istəyir. Akademiyada kifayədə istəyirdadlı uşaqlar var. Var belə də, necə deyirlər, var, onların istəyirsə işləmək. İstəmək istəyənlər başına, beynə girir. Mən elə gəl ki, bu siz müəllimlərdən də çox şey asılıdır. Ola bilər. Məsələ, sizin təsiriniz, sevginiz də onları bax bu cür formalaşdırır. Ola bilər. Biz bilmişik. Məncə, ən çox tələbənin özündən asıldı. Yəni ki, onun içərindən gəlməlidir. Daxildən istəməlidir işləməyə ki, mən də görürüm ki, hə, o nəsə istəyir. Yəni ki, mən də həvəslə ona başa salıram, deyirəm, hiss eləyirəm. Mən iki addım atıram. Başa düşürəm ki, bu can atır, bu sənəti öyrənmək istəyir. Amma öyrənmək istəyəmən tələbə ilə nə qədədir sən də, bilmək istəyəmək sənə ilə. Təbii ki, bu daxili ilahi bir istəyədaxdır deyərdik ki, rəssamın o qeyd olunduğu kimi fərqli baxış tərzi, fərqli ruh aləmi və bu müəllimələrin də, müəllimlərin də bir növ dəstəyidir. Onlara istiqamət verir, yön verir. Amma təbii ki, ilk növbədə daxili istedad olmalıdır. Düz istəyə olmalıdır. Bəli. Təşəkkür edirik. Təbrik edirik bir daha sizi. Çox sağ olun gəldiyiniz üçün. Xüsusilə o əl işindəki o bayraq, bax. Həqiqətən də çox gözəl düşünmüşsünüz. Sizə təşəkkür edirik ki, siz bizi dəvət edirsiniz. Çox sağ olun ki, bizi dəvət edirsiniz. Uğurlarınız davamlı olsun. Yeni-yeni nailiyyətlərlə sizi studiyamızda gözləyirik. Xatırladaq ki, studiyamızın qonaqları Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Rəngkarlıq və Təsviri İncəsənət Müəllimliyi kafedrasında Sinti Nailə xanım Əhmədova, Rəssamlıq Akademiyasının Qrafika kafedrasının müəllimi Fərəh xanım
Babayeva idi. Təşəkkür edirik xanımlar bir daha. Təbrik edirik qarşıdan gələn yubileyiniz münasibəti ilə də sizi. Minnətdarıq gəldiyiniz üçün. Birlikdə əməkdar artist Şölə Səfər Əliyevadan gözəl bir musiqi. Məmnuniyyətlə dinləyəcəyik. Buyurun. Səhər çağı davam edir, əziz tamaşaçılarımız. Yenə məlumatlarımız var. Bu dəfə qardaş ölkə Türkiyədən məlumatımız var ki, ikinci astronavtı Türkiyənin gələn ay kosmosa yola salınacaq. İstəyirik ki, ətraflı məlumat verək. Bu barədə məlumatı Türkiyənin Sənaye və Texnologiya Naziri Mehmet Fatih Kaçır açıqlayıb. Atasevərin suborbital tədqiqat uçuşu edəcəyinə deyən nazir iyunun 8-də reallaşacaq uçuşun elmi araşdırmalara töhfə verəcəyini vurgulayıb. Bildirib ki, uçuş Amerika Birləşmiş Ştatlarının New Mexico ştatında yerləşən Spaceport kosmik stansiyadan həyata keçiriləcək və qeyd edək ki, Türkiyənin ilk astronavtı Alper Gezaravcı bu il yanvarın 18-də. Kosmosa uçmuşdu, iyunun 8-də isə ikinci uçuş baş tutacaq.
Bəli, adi vətəndaşlar üçün əl çatmaz olsa da bu kosmosa getmək, amma çox istəyərdim ki, bir gün çox rahat şəkildə olardı, mən də səyahət eləyərdim Səbinə. İnşallah, gün gələr arzuna çatarsa, necə ki, 60 il öncə çəkilən Sehirli Xalat filmində məhz elə az yaşlı dostlar da məhz kosmosa... Rəşid. Bəli, söhbət Rəşiddən gedir. Hər kəsin yadındadır, xatirələrlə dolu, komediya janrında bir filmdir həqiqətən də. Düşünürəm ki, hər kəsin uşaqlığında mütləq izləməli olduğu bir filmdir. Bəzən böyüklər də izləyir. Yeri gəlmişkən, artıq 60 ildir ki, bu film Azərbaycan kinosunda var. Və qeyd edək ki, maraqlı bir təsadüfdür ki, filmin bəstəkarı Arif Məlikovdur. Bugün onun xatirə günüdür, bu da bir təsadüf. Əslində, filmdə də müxtəlif mesajlar var və illər sonra baş verəcəklər həmin o filmdə əks olunur. Sən xəbərin var ki, kadr arxasında mənim xalatım var. Bilirəm, özü də sehirlidir. Hə, sehirlidir. Amma indi qeymə. Sadəcə, hələ deməmişəm sözləri, mən düşünürəm ki, indi deyərik. Proqram bitəndən sonra, veriliş bitənə qədər. Bilirsənmi sözləri? Əlbəttə, bilirəm. Amma deməyim, hər şey ola bilər. Sürətimizi izləyək. Əməkdar incəsənət xadimi Əli Səttar Atakişiyevin rejissorluğu ilə lentə alınan Sehirli Xalat filmi kino tariximizdə xüsusi yer tutur. Ekran işində məşhur illüzyonist İyo Kiyonun köməyi ilə uşaqların keçmişə və gələcəyə səyahətinə şahid oluruq. Bugün də sevilərək izlənilən filmin lentə alınmasından artıq 60 il ötür. Belə xalat mən muzeydə görmüşəm. Səhv edirsən, bu cür xalat bütün dünyada tapılmaz. Bu lap qəşəng xalatdır. Gözgü... Yox ol! Axı, bu xalatda nə var ki? O, əgər bilsəydim, bu xalatda necə sehirli qüvvə var? Sehirli qüvvə? Sehirlidir. Yox, yox, baba, xaş edirəm, seni. Yox, yox, bu böyük bir sirridir. Filmin baş qəhrəmanı uşaqlardır. Əsasən də uşaqlardan Rəşidlə Zərifənin gələcəyə səyahəti zamanı onların cəsurluqlarını, savadlı olmaqlarını görürük. Eyni zamanda Rəşidin keçmişə səyahəti zamanı onun keçmişin qalıqlarına, köləliyinə, qəddarlığına qalib olduğunu, qorxmazlığını görürük. Və bu özü də xeyrin şərə qalibiyyətidir. Rejissor əsasən bu fikri vuruluyordu. Ayravana, Ayravana, Çandrika, Çitrakuta, Çitrakuta, İşbara! Hürmətli xan həzmətləri. Xan? 1960-cı illərin dünyada uşaq filmlərini müqayisə eləsək, əminliklə demək olar ki, Sehirli Xalat heç bir uşaq filmindən geri qalmır. O, istər kinematografik keyfiyyət baxımından, istər bədii təsvir həlli baxımından, istər aktor oyunu baxımından, istər məzmun baxımından. Ya cillər padişahı? Mən cillər padişahıyam. Bunu kim dedi? Mən adi bir piyanerə. Necə? Adı bir piyanan, bəs ifrit deyilsən? Həlbəttə yox. Hə, hə? Səndə cadı qüvvəsi yoxdur. Mən cadugər deyiləm. Mən... Ekran işi həmin dövrdə çəkilən digər uşaq filmlərindən xüsusilə fərqlənir. Kinoda istifadə edilən həmin sehirli xalat, müxtəlif əşyalar və çəkiliş prosesində lentə alınan fotoşəkillər bugün Azərbaycan Dövlət Film Fondunda qorunur. Filmdə çox maraqlı kadrlar var. Bunlardan biri də müasir texnikalarla qarşılaşmağımız, istər kameraları, istər aparatları görməyimizdir ki, bu da rejissorun uzaq görənliyini göstərir. Rejissorun 20 il, 30 il əvvəli görmək arzusunu göstərir ki, o gənclərə, uşaqlara bir tövsiyə, mesaj verir bununla ki, əgər uşaqlar nə qədər cəsur olacaqlarsa, həm öz dövrlərini müdafiə edəcəklər, necə ki, onlar sarayı bəziyirlər, onu qorumaq üçün cəfəşanlıq eləyirlər, keçmişə səyahət elədikdə və yaxud da ki, gələcəyə səyahət etdikdə özlərini doğruldurlar. Uşaqlar, niyə yubanırsın? Axı, bizim bugün Marsa ekskursiyamız var, tez olun, gedək! Marsa ekskursiya? Əlbəttə! Bizi də aparın! Gedin inşallah, tələsin, onu cəydə qalın! Bu filmdə video kamera anlayışı var. Film 64-cü ilindir. Yəni, Rəşid çəkdiyi video materiala baxır. Video kamera 1970-ci illərin məhsuludur. Həmin dövrdə yox idi. Filmin kinematografik həlli o qədər gözəl verilib ki, o dövrdə bu filmə baxan uşaqlar artıq bu hadisələrin şahidi olur, şahidinə çevrilirlər.
Ən diqqət çəkən məqamlardan biri də filmdə baş verəcək hadisələrin öncədən təxmin edilməsidir. Onda qeyd edək ki, süjet xətti ilə seçilən filmin ssenarisi 2 ilə yazılıb. İyokio babanın söz verdiyi sehirli fokus hamam bu idi. Bunda siz də iştirak etdiniz. Nərmin Aslan, Mirzə Abbasov, Səhərçal. Biz də elə virtual olaraq elə sehirli xalatın köməyi ilə getdik keçmişə, baş çəkdik, qayıtdıq. İndi də gedirik hara? Xınalığa gedirik. Bilirsiniz ki, bir neçə gündür paytaxt Bakıda qeyri-sabit hava şəraiti təbii ki, bəli, hər yerində öz təsirini göstərdi. Elə ona görə də xınalığa qar yağıb, heç də təəccüblənməyin. Bəli, bəli, may ayıdır və xınalığın dağlarının başı qarlıdır. Belə ki, Qubanın ucqar yaşayış məntəqələrinə də qar yağıb. Xınalıq kəndi sakinlərinin verdiyi məlumata görə hava şəraiti kəskin dəyişib. Çox soyuyub. Deməli, yağıntılar, yağış, daha sonra sulu qar və qarla əvəz olunub. Düşünürəm ki, may ayında bir qədər qəribə görünsə də, amma xınalıq kəndinə yad bir hava durumu deyil. Təbiətin səsindən sonra insan bir balaca, harmonik dincəlmək istəyir. Sabah son iş günü olacaq Şənbə bazara. Artıq tətil istirahət planlarını hazırlaya bilərsən. Biz tamaşaçılarımızın diqqətinə çatdıraq ki, Türkiyənin İskəndərun körfəzi üzərində çaxan ildırım gecəni gündüzə çevirib, bir anın içində göyün üzü aydınlanıb. Təbii ki, bütün bunlar heyrətamiz görüntülərdir. Biz də bu məlumatı sizinlə paylaşmaq istəyirik. Təbii ki, yağışla birlikdə İskəndərun körfəsi üzərində çaxan ildırım körfəsi işıqlandırıb və sanki gecəni gündüzə çevirib, bir-birinin ardınca çaxan ildırım heyrətamiz görüntülər yaradıb. Bununla bağlı yayılan kadrlar sosial şəbəkə istifadəçiləri tərəfindən də maraqla qarşılanıb, maraqlı görüntülərlə sizi baş-başa buraxırıq. Həqiqətən gözəl idi. Bəli, amma bəzən elə olur ki, təbiətdə elə hadisələr baş verir ki, onların da qarşısını almaq mümkün deyil. Bəli, təbiətin şıltaqlığıdır, deyərdim, əziz tamaşaçılar. Su aydınlıqdır, yağış aydınlıqdır. Təbii ki, müəyyən fəlakətlər istisna olmaqla, amma həyatımızda suyun təsiri çox vacibdir, önəmlidir. Təbii ki, bir çox deyimlər var ki, susuz həyat olmaz filan və s. bu kimi. Amma bir maraqlı məqam bilirəm mən su haqqında, bilmirəm, sujetimizdə oynayansa toxunublar ya yox. Ta qədimdən insana gözəl bir enerji, sağlıq, hətta şəfa tapmaq üçün suya müəyyən vasitələr oxuyurdular. Adi suya gözəl sözlər deyəndə, suda molekulların düzülüşü çox gözəl bir forma alır. Əgər acı bir söz, kinli bir söz, qərəzli bir söz, qəzəbli bir söz deyəndə, molekulların forması dəyişir. Çünki suyun da öz enerjisi var. Hətta bəzən deyirlər ki, suyu içəndə, misal üçün, bir stəkandadırsa, bir stəkandan digərinə tökərək enerjisini artırırsan, tərkib tamamilə dəyişə də bilir. İnsan üçün daha faydalı olur. Və deyilənə görə suyun yaddaşı da var. Texnologiyanın inkişafı məhz suyun da araşdırılması və yeni-yeni müəyyən nüansları əldə etməyə şərait və imkan yaradır. Yeri gəlmişkən elə Azərbaycanda da, daha doğrusu az öncə qeyd etmişdik bu məlumatı, bax, informasiyanı bizim mifologiyada və ədəbiyyatımızda da su mövzusuna, folklorumuzda da kifayət qədər toxunulub bu mövzuya. Əməkdaşımızın araşdırmalarından hansı qənaətə gələcəyik bunu bilmək üçün süjeti izləyək. Müzik
Son zamanlarda suyun yaddaşının olması ilə bağlı iddialara çox rast gəlirik. Bildiyimiz kimi su 2 hidrogen və 1 oksigen atomundan ibarət maddədir. Tədqiqatçılar iddia edirlər ki, bu kimyəvi bağlar mövcud olduğu müddətdə su təmasda olduğu maddələrin məlumatlarını kodlaşdırıb saxlaya bilər. Keçən əsrin 80-ci illərindən başlayaraq suyun yaddaşı məsələsi ortaya çıxmışdır. Bu problemlə ilk olaraq Yapon alimi Masaru Emoto məşğul olmuşdur. Onun apardığı təcrübələr suyun yaddaşının olduğunu və suyun kristallik quruluşa malik olduğunu deməyə zən yaratmışdır. Yapon aliminin araşdırması elm aləmində maraqla qarşılansa da, nəticə bir mənalı qarşılanmadı. Laboratoriya analizi yerinə yetirmişdilər. Belə ki, bir sakit otaqda dedikodusuz olan söz söhbətlər şəraitində bir stəkanda su qoymuşlar. Digər bir otaqda isə, fərqli bir otaqda, səs küyə malik, xoş sözləri deyilməyən otaqda isə başqa bir stəkanda su qoymuşlar. Və səhər gəlib baxanda görmüşlər ki, dedikodulu söhbətlər olan otaqdakı su bulanlıq hala çevrilmişdir. Amma bu birisi su isə öz kristallik quruluşunu və təmizliyini qoruyub saxlaya bilmişdir. Alınan nəticə ilə razılaşmayanlar fikirlərini belə əsaslandırır. Suya deyilən sözlər buz kristallarının quruluşuna təsir etsə də, bu şüurlu təsir hesab edilmir. Suya yumuşaq tonda kobud sözlər söyləməklə qışqırıb sevgi sözləri deməyin effekti eynidir. Sadəcə səsin tezliyinin müəyyən bir təsiri var. Su kainatdakı ən qəribə maddədir. Dünya mifologiyasının bir çoxunda olduğu kimi, Türk yaradılış mifində də kainatın başlanğıcının su olduğuna, bütün canlıların ondan yarandığına inanılır. Buna görə də müqəddəs qəbul edilir, ruhu və yaddaşı olduğu düşünülür. Su kultu, su müqəddəsliyi dünyanın varlığından bu günə insanların, Türk dünyasının, Türk millətinin, Türk xalqının inkişaf dönəmlərində şüur altı, kodlaşmış və günümüzə qədər gəlmişdir. Su dirilişdir və insanlar da buna inanırlar. Suyun üzərinə gedən böyüklərimiz suya bütün arzularını, istəklərini söyləyirlər. İnsanlar yuxu gördüklərində həmin yuxunu gedib suya danışarlar ki, yaxşı tərəfə yozulsun və yuxu daha gözəl olsun, negatif gündəlik hadisələrin qabağını o su almaqda həmin insanlara kömək etmiş olsun. Dünya yaranandan su, havadan, flora və faunadan keçərək daima səyahət edib. Yəni, gözümüzdən axan bir damla yaş keçmişdə buludların, buzlaqların, bakteriyaların tərkibində olub. Keçdiyi həyat yolunu yaddaşında saxlayıb. Su kultunu ona görə müqəddəsləşdiriblər ki, yaddaş sistemində, həm də inanc sistemində birlikdə suyun yaddaşının var olduğuna daha çox inanmışlar. Yaddaşının olub-olmamasından asılı olmayaraq, su həyatdır. Özünə məxsusluğu ilə seçilən bu maddə yaşam qaynağımızdır. Röya Salmanova, Səhər Çağı. Wow, təşəkkür edirik əməkdaşlarımıza. Bax belə ritmik bir ifa ilə daha da enerji qatdıq günümüzə, əhvalımıza. Və davam edirik. Çox məşhur bir cizgi filmindən söhbət açacağıq sizə. Söhbət yuxarı, yəni up cizgi filmindən gedir ki, həmin cizgi filminin çəkildiyi evi kirayələmək mümkün olacaq. Bax belə macera arxasınca getməyi sevənlər üçün düşünürəm ki, bu gözləməyən bir fürsət olacaq. Bəli, xəyallar gerçəkləşir artıq. Bu barədə bütün dünyada fərdi mənzillərin qısa müddətli kirayələrinin yerləşdirilməsi və axtarışı üçün olan onlayn platformanın özü xəbər verib. Şirkət bununla bağlı kadrlar da təqdim edib. Qeyd edək ki, Pixar studiyası tərəfindən istehsal olunan World Disney Pictures tərəfindən yayımlanan Up animasiya filmində qoca kişi Carl Fredrickson və Russell adlı balaca oğlandan bəhs edilir. Carl evinə çoxlu sayda şar bağlayaraq mərhum həyat yoldaşına verdiyi vədi, Cənubi Amerika cəngəlliklərini səyahət etmək arzusunu gerçəkləşdirməyi düşünür. Yuxarı filmi, ən yaxşı cizgi filmi və ən yaxşı film ssenarisi nominasiyalarında Oscar mükafatına layiq görülüb. Thank you.
anlarla, anılarla dolu bir ev təsəvvür edin və orada zaman keçirmək imkanınız var. Davam edək və qeyd eləyək ki, maraqlı rubrikalarımızdan biri də şəhərimizin qonaqları rubrikasıdır. Hansı ki, orada ölkəmizə gələn, səfər edən qonaqların təəssüratlarını biz öyrənirik. Amma bu dəfəki qonaqlarımız tamamilə fərqli edirlər. Çünki onlar Azərbaycana ilk dəfə deyirlər, gəlirlər. Təsəvvür edin ki, 40 il bundan öncə məhz oxumaq üçün Azərbaycanın ən sayılıb seçilən universitetlərindən birində təhsil almaq üçün Azərbaycana gəlmişdilər. Paytaxt Bakıda yerləşən Bakı Dövlət Universitetinin tələbələridirlər. Onların o keçirdiyi həyəcan, o hissləri Bəli. Təsəvvür edirəm. Həqiqətən də çox maraqlıdır. Bir şey nəzərə alaq ki, hər bir ali təhsil alan yəni insanın xatirəsində tələbəli illəri xüsusi həkk olunur, deyərdim. Qızılı hərflərlə həkk olunur. O xatirələri yada salmaq, o gəzdikləri, küçələri yenidən gəzmək, Onlar görmək... Onlar üçün iki qat dəyərlidir. Hə, çünki fərqli bir ölkədə, yəni doğma Azərbaycanımızda təhsil alıblar. Və 40 il sonra gəliblər bura. Həmçinin doğma Qarabağımızı, Şuşanı da ziyarət etmək imkanları olub. Onların təəssüratını eşidəcəyik rubrikamızda. İl əvvəl həyatlarının məsuliyyətli illərinə keçib dövrünü ölkəmizdə yaşayan o tələbələr. Yenidən Azərbaycanda olmaq, təhsil aldıqları illərin xatirələrini təkrar yaşamaq üçün Vietnam-Azərbaycan və Laos-Azərbaycan dostluq asosiasiyalarının üzvləri şəhərimizin qonaqlarıdır. Görüş Azərbaycanın Diasporla İş üzrə Dövlət Komitəsinin və Azərbaycanın Vietnamdakı səfirliyinin birgə təşkilatçılığı ilə baş tutub. Onlar yenidən burada olmaqla bağlı təəssüratlarını bizimlə də bölüşdülər. Mən burada Bakı Dövlət Universitetinin Riyaziyyat Fakültəsində təhsil almışam. Sonuncu dəfə burada 1983-cü ildə oldum. Mənim Bakıda dostlarım çoxdur və yenidən burada olmaq və günü gündən inkişaf edən şəhəri izləmək məni xoşbəxt edir. Hazırda Vietnam Elm Akademiyasında müəllim kimi işləyirəm. In 1987-ci ildə sonuncu dəfə Bakıya gəlmişəm. Bakı çox gözəldir. Burada təhsil aldığım üçün çox şadam və tələbəli illərimdə öyrəndiklərimi öz fəaliyyətimdə istifadə etmişəm. 5-10 may tarixini əhatə edəcək səfər çərçivəsində qonaqlar Şuşa şəhərində olublar. After graduation from the Baku, 40 il sonra yenidən Azərbaycanda olmaqdan çox məmnunam. Çox şadam ki, bir neçə görüşlər baş tutacaq. Ən maraqlı səfərimiz isə Şuşa şəhərinə oldu. Gələcəkdə Şuşa şəhəri ən gözəl turistik məkanlarından birinə çevriləcək. Baku is changed very much. Changed a lot. It's compared to 40 years ago. Tələbəli illərimdən 40 ildən sonra Azərbaycana gəlirəm. Şəhər çox gözəl, təmiz və səliqəlidir. Mən buranı çox sevdim. Şuşa isə öz təbiəti ilə göz oxşayır. Düşünürəm ki, bura Azərbaycanın ən gözəl şəhərlərindən biridir. Buranın mətbəxi zəngin, insanları isə çox səmimidir. Keçirilən səfər asosiasiya üzvləri tərəfindən Laosda və Vietnamda Azərbaycanın təmsil olunması, habelə ölkəmizin müvafiq qurumlarının sözü gedən asosiasiya ilə əməkdaşlıq əlaqələrinin qurulması və onların ikitərəfli layihələrə cəlb edilməsi məqsədi daşıyır. Fidan Eldarova, Əli Abbaslı, Səhər Çağı. Davam edirik proqramımıza. Əziz tamaşaçılar. Bəli, 9 may tarixini yaşayırıq əziz tamaşaçılarımız. 79 il bundan öncə faşizm üzərində qələbədən hal-hazırda məlumat verəcəyik və bu qələbədən qeyd olunadığım kimi 79 il keçir. Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva da sosial şəbəkə hesabında 9 may faşizm üzərində qələbə günü münasibəti ilə paylaşım edib. Paylaşımda deyilir, faşizm üzərində qələbənin 79-cu il dönümü münasibəti ilə bütün veteranlarımızı təbrik edirəm. Hər birinizə möhkəm can sağlığı, vətənimizə sülh və əminəmanlıq arzulayıram. Mehriban Əliyeva, Azərbaycan Respublikasının birinci vitse-prezidenti. Və təbii ki, əziz tamaşaçılarımız, bu qələbədə Azərbaycan xalqı və Bakı neftinin xüsusi mühüm rolu var. Bu illərdə deməli 130 nəfər
Bəli, 130-dan çox Azərbaycan vətəndaşı məhz müharibə illərində göstərdiyi igidliyə görə Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 170 mindən çox əskər və zabit müxtəlif orden və medallarla təltif olunub. Onların nümayiş etdirdiyi qəhrəmanlıq nümunələri xatirələrdə əbədi yaşayacaq. Günlərdə isə hər kəsin diqqəti doğma Şuşamızda və Laçında olacaq. Çünki mayın 11-dən 15-nədək məhz Heydər Əliyev Fondu Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalı keçiriləcək. Bəli, mayın 11-dən 13-nə qədər baş tutacaq. Bu il 35 yaşını qeyd edən festival Şuşa və Laçın şəhərində baş tutacaq. Qeyd edək ki, Şuşa şəhəri 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ötən ilin noyabrında bununla bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Öz növbəsində Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı da İslam dünyası ölkələri arasında mədəni əlaqələrin inkişafına tövbə verəcək. Bu ilki festival iştirakçıları arasında həm də İSESCO-ya üzv ölkələrdən ifaçılar və yaradıcı kollektivlər yer alacaq. Festivalın proqramı iştirak edəcək ifaçıların zənginliyi ilə yanaşı, həm də repertuar və fərqli təqdimatlarla yadda qalacaq. Mayın 11-də Cıdır düzündə Şuşa İslam Dünyasının Mədəniyyət Paytaxtı 2024 ilinin və Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalının açılış konserti keçiriləcək. Festival mayın 13-də Laçında davam edəcək. Həkəri çayı ətrafında qonaqlara fərqli ölkələrdən gələn ifaçıların təqdimatında konsert təqdim olunacaq. Şuşanın rəmzi olan gülün adını daşıyan Xarı Bülbül Musiqi Festivalı 1989-cu ildən keçirilir. Festival həmin il may ayında məşhur xanəndə, pedaqoq, xalq artisti Seyid Şuşinskinin 100 illik yubileyi ilə əlaqədar Ağdam rayonunun Abdal Gülablı kəndində başlayıb. Şuşada davam edib və Ağdamda yekun konsertlə başa çatmışdı. 1990-cı ildən isə Xarı Bülbül Festivalı beynəlxalq status alıb. Qarabağ münaqişəsi dövründə əsas konsertlər Ağdamda təşkil edilib. Festivalın bir sıra konsertləri Bərdə və Ağcabəddə də keçirilib. Vətən müharibəsindəki tarixi zəfərimizlə torpaqlarımız işğaldan azad olunduqdan sonra festival yenidən Şuşaya qayıdıb. Bu il isə festival məkanını genişləndirərək Laçın şəhərində əhatə eləyir. Yenə də düşünürəm ki, maraqlı səhnə performansları ilə, ifalarla yadda qalacaq bu Şuşa Xarı Bülbül Festivalı Şuşamızda keçirilən və uğurlar arzuluyuruq hər bir iştirakçıya. Bəli, doğma torpaqlarımızda artıq 4-cü ildir ki, bax beləcə biz Xarı Bülbül Musiqi Festivalı ilə mədəniyyətimizin gücünü bütün dünyaya göstəririk. Həmçinin də tolerant, multikultural bir xalq olan Azərbaycan xalqının nə qədər zəngin bir mədəniyyəti olduğu da göz önündə sərgilənir. Bəli. Səhəri bizimlə açdığınız üçün hər birinizə təşəkkür edirik. Sabah cümə günüdür. Yenə də səhəri mütləq səhər çağı ilə açmağı məsləhət görürük sizə. Çünki biz efirdə olacağıq. Bəli. Və musiqi ilə proqramımızı yekunlaşdıracağıq. Musiqili qonağımız əməkdar artist Şöylə Səfərəliyevaya öz təşəkkürümüzü bildiririk. Bizimlə birlikdə oldu. İfa töhfələrini ərmağan elədi həm bizim üçün, həm tamaşaçılar üçün. Və əziz tamaşaçılar, sabah bizi izləməyi unutmayın. Gələn efirlərdə görüşmək ümidi ilə. Salamat qalın. Set koru bizi nəzərdən Ulu tanrım Türk
səndən Vətənimi daim hifz et bilir cahan əzəldən Sən mənimsən, sən mənimsən Ey anam Azərbaycan Ürəyim doğma elimsən Vətənim Azərbaycan Yolunda qanam keçərim Ruhum san bədəndə can Ki var on yaşamcal Ey yanam Azərbaycan Tarix yazıb Babəklərin Şah İsmail Tomrisin Qaya üstü rəsimlərin Əmanəti keçmişin Tarix yazıb Babəklərin Şah İsmail Tomrisin Qaya üstü rəsimlərin Əmanəti keçmişin Sən mənimsən, sən mənimsən Ey anam Azərbaycan Ürəyim doğma elimsən Vətənim Azərbaycan Yolunda qanlan keçərim Ruhum san bədəndə can Təki var o yaşamcal Müstəqil Azərbaycan Dalğalansın ay ulduzlu O üç rəngli bayraman Yumruq olsun hər şəhərdə Dünyada Azərbaycan, ürəyim doğma elimsən Vətənim Azərbaycan, yolunda qanlan keçərim Ruhum san bədəndə can Təki var o yaşamcam, müstəqil Azərbaycan Sən mənimsən, sən mənimsən Ey anam Azərbaycan Ürəyim doğma elimsən Vətənim Azərbaycan Yolunda qanlan keçərəm Ruhum san bədəndə can Təki var o yaşamcal Ey anam Azərbaycan